Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Masazır qəsəbəsində bir nömrəli məktəbin yaxınlığında yerləşən evdən salamlayırıq. Evimiz 3 otaqlıdır. 55 min manata təklif olunur. Sənədi kupçadır. Həyəti yoxdur. Birbaşa giriş evədir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Küçəsi asfaltdır və dayanacağa əsas yola çox yaxın bir məsafədə yerləşir. Buyurub evimizlə daha yaxından tanış olaq. Evimizin dəhlizi, onu da xüsusi qeyd edim ki, birinci mərtəbənin hamısı, yəni boya-boy istipoldan ibarətdir. Burada yerləşir qonaq otağı. Kombi xətləri çəkilib hazırdır. Burada yerləşir yataq otaqlarından biri. İkinci yataq otağının qapısı bağlı olduğu üçün təqdim edə bilmirik. Burada yerləşir mətbəxi. Mətbəx mebeli quraşdırılıb hazır veriləcək. Mətbəxdən bir tərəfdə isə sanitar qovşağı yerləşir. Sanitar qovşağı dam örtüyünün altı da betondan ibarətdir.